Bəli, süni qidalardan danışırıq və söylədik ki, qonağımız gəlib, artıq şükür olsun, biraz sıxaca düşmüşdü. Leyla xanım, Zülfüqarova, diyetoloq, xoş gəlmişsiniz Leyla xanım. Gec də olsa sizi studiyamızda görməyimizdən məmnunuq. Və Leyla xanım, əslində biz bu mövzunu müzakirəsi, əslində həyatımızda çox önəmlidir. Təəssüf olsun ki, biz çox az yerdə bu mövzular haqqında danışa bilirik. Bəlkə də çox az toxunuruq, toxunmuruq səviyyəsində. Bəli, bir çox şeylərdir, deyə bilirik. Hətta mən də düşünürəm ki, telemekanımızda ilk dəfə mətbəx şovusu, verilişi olaraq siz toxunduzsa, öncəliklə sizlərə təşəkkür edirəm. Simaza, Simit və Xəzər kanalına təşəkkür edirəm. Çünki günümüzdə, mətbəxlərimizdə tuğyan edən bu cür təhlükəli qidaların olduğu bir dönəmdə biz bəlkə gündəlik efirlərdə söylənməsi gərəkən bir mövzudur. Gündəlik danışmalıyıq bu haqda, çünki çox təhlükəlidir və insanlar bilmədiyi şəkildə bu qidalardan istifadə edirlər. Bilərəkdən çox vaxtda istifadə edirik. Bilərəkdən istifadə edirlər, çünki daxtıdır deyilir. Hə, bax, biz indi söylüyürük ki, bax, biri nəzərə alırsa da 5-i deyir, əş. Onsu da 5 günlük dünyada qoy yiyim də. Saçsız dəfələrlə, çünki bilirsiniz, onun nə dərəcədə təhlükəli olduğunu fərqinə varmırlar. Bilsələr ki, insanlar, məsələn, 3 il ardıcıl olaraq GMO qidalar, indi söyləyəcəyim nədir onlar, onları 3 il ardıcıl olaraq, əgər gündə bir dəfə hansı qida şəklində orqanizmə düşürsə, 3 ildən sonra həmin insanların kanser riski, yəni xərçəng xəstəliyinə tutulma ehtimalı var. Və təsadüfi deyil ki, günümüzdə çox kiçik yaşında uşaqların hər kəsdə kanser xəstəliyi tapılır, leukopeniya, leukoz xəstəliyi və insanlar təəccüblənir ki, çoxdan da belə xəstəliklər yoxdur, niyə getdikcə belə xəstəliklərin sayı artır? Və düşünmürlər ki, bunlar qidadan yararlanır. Yəni, biz günümüzdə bu cür uşaqlarımızın hər kəs çipsi yiyir, hər kəs fəsut qidalarla qidalanır, kalfasa sosis yarım fabrikat qidalarla qidalanırlar və biz söylədikdə ki, təhlükəlidir. Onlar düşünürlər ki, deyilir də təhlükə, nə dərəcədə təhlükəlidir? Amma çox gözəl ki, düzmüsünüz bura. Bir-bir indi biz... Biz mağazanı alıb gətirə bilmədik təsibimizin. Usam əslində təklif edirdi ki, həqiqətən gedib verilişin birinə istənilən bir mağazada çəkək ki, yəni oradakı olan hər şeyi bilirlər. Çox cəsarətlisiniz bu arada. Çünki bilirəm ki, qida sektorunun bir çox nümayəndələri bəlkə bundan məmnun olmayacaqlar. Çünki qoymuşsa deyəyində, məsələn, bu cür dad artırıcı bulyonlar, yəni hər kəs... Kifayətdir ki, üzünə qablaşdırılmış qidalar sadəcə üstünə baxsın, orada yazılır ki, dad artırıcılar, usritil qusa, aromatizatorlar, bunlar nə deməkdir? Glutamat natri adlı bir çox təhlükəli kimyəvi bir formula vurulmasından xəbər verir. Qısası necə yazılır? GSM? Yox, yazılır E621, Y kodu altında, bəli, Y kodu yazılır, burada 321 olur, daha çox 621. Mən bu saat gələndə bir işdən gəlirdim, yəni belə bir mətbəx vardı, mətbəxdə bir çox insan baxın, bu sosislər, hər kəsin üstünlüyü verir sosislər var idi. Y621, hər kəs bunu görə bilir. Və yaxud ikinci təhlükəli mənbə, GMO qidalar. Yəni, bunlar əslində ayrı-ayrı bir kateqoriyadır. Hər birinə ayrıca bir mövzu qoyulması gərəkən bir. Yəni, GMO qidalar, bunlar nədir? Geni modifikasiya olunmuş orqanizm qidalardır. İnsanlar düşünür ki, iğnə şəklində hormon yeridir. Hər kəs bunu başa düşür. Amma bu nə dərəcə təhlükəlidir? Baxın. Yeni dəyişilmiş orqanizmlər nə deməkdir? Məsələn, bir çox tərəvəzlər məhsuldarlığı artırılsın deyə onlara hansısa bir orqanizmin geni köçürülür. Yəni, düşünün, kartoflar var. Bəli, yeni dəyişilmiş, hər kəs görür ki, çox əcaib dəyişilmiş, bir kartofu nə qədər böyükdür. Ona əqrəbin geni vurulur. Düşünə bilirsiniz, təsəvvür edin, balıq geni vururlar. Və bunu çox təəssüf ki, Amerikadan qaynaqlanır bunlar. Amerikada, yəni şah prezidenti olaraq, bəli, orada 70% artıq bu dərəcədə qalxıb, GMO qidalar çox alıb. Amma Rusiyadan, yəni SNG ölkələrində, Rusiya birliyində, yəni orada 6%-i keçib. Çox şükür ki, bizə yaxın ölkələrdə çox da keçib. Amma ölkəmizdə istehsalı yoxdur bu qidaların. Belə düşünəm, ancaq bizə gətirilən qidaların tərkibində var. Bir də təəssüf doğuracaq bir məqam var. Gedir kimsə evinə qonaq və düşünürük ki, orada uşaq uşağa nə alaq, çips alaq və yaxud da şokolad alaq. Keçən dəfə 17 qidanın adı çəkilmişdi, 17 ən zərər verən qidalar. Onun içərisində, o içərisində adını deməyəcəm reklam olmasa, hədiyəli çıxan yumurta şokoladlarının adı var idi. Və belə bir yazı da yazılmışdı ki, onun içərisindəki uşaqların uda biləcəyi oyuncaqlara görə deyil onun zərəri. Onun zərəri şokoladın tərkibinə görədir. Çünki əslində onun istehsalını gizlətmir. Yəni yazı qadağan eləyib. Bəli, bəli. Amma biz qidanın üstündə sadəcə etiketə baxmaq yetərlidir. Çünki onu istehsalçılara dövlət səviyyəsində qadağalıq, yəni onu formulanı yazmalıdırlar. Onlar da inkar etmirlər, yazıblar Y
kodu altında bir şey. Y621, 321, yani böyle düsturlar çoktu. Biz o kodları elde edebiliriz mi? Bir gün sizden götürerek. Ben size veririm. Ben size veririm. Belki növbeti gözümüzü bir defa daha geniş şekilde inşallah. Ben de vaxta gelirim. İnşallah tıkaç olmaz hemen dönemde. Yani ve bundan elave ama yumol gıdalarda nece yazılır? Bakın. Yazılır ki bitki mənşəli zülal. Hansı qidanın tərkibində bu sözü eşidirsiniz, görürsünüz. Bitki mənşəli zülal. Bilin ki o 100% limon qidadır. Yəni nədir? Məsələn, daha çox kruz, yəni qarğıdalıdan ibarət məhsullara, soy məhsullara, taxıl məhsullarına yeni dəyişdirilir ki, çünki məhsuldarlığı artsın. Bu cür edərək insanlar, yəni ki onlara gücü, həşəratlar düşmür və o taxıl məhsulunun məhsuldarlığı artır. Daha çox az mənfəət qoyaraq biznes marağın naminə daha çox məhsul götürür, düzdür mü? Və bundan bütün qidaları nişasta şəkildə, kraxmal şəkildə həmin kuruzunu və yaxud buğdanın o dediyim kimi yeni dəyişilmişdən istifadə edirlər. Və bu cür bizim mətbəximizdə paketləşmiş qidalar şəkildə həmin yeni dəyişilmiş qimo qidalar da daxil olur. Pilus, məsələn, bu kalfasa, bəlkə bunu biz götürsək, bunun tərkibində həmin qimo qidası var və eyni zamanda glutanat natri var. Yəni, ayrı-ayrılda hər iki təhlükə mənbəyi var və bunun orqanizmə qəbul etməyə nə dərəcədə ehtiyac, heç bir ehtiyac yox. Bax, bir uşağa, körpə uşağa, heç nəyə başa düşməyən bir uşağa, verin bir tikə deyək, kalbasa sosiska məhsullarından və normal bir qida verin. Bir azdan sonra uşaq, bax, bunu tanıyacaq, əlini atacaq süfrənizdə buna. Bilirsiniz niyə, deyim. Şüuraltı yerləşir. Şüuraltı yerləşir, bir. İkincisi, ağızda, yəni dilimizdə dad reseptorları var. 4 dad reseptor var, yəni şirin dadı dada bilən reseptor, tur, acı və duzlu. Amma dedim, 5 mərkəz var. Yəni, dilin ön hissəsi şirin təmlara cavab verir, arxa hissəsi isə turş, acı və s. Amma bütünlüklə daha çox reseptorlar glutamat natriya həssasdır. Yəni, dilimizdə olan dad reseptorlar glutamat natriyini sevirlər. Bu yüzdən də uşaqları biz glutamat natriyla bəzirilmiş bir çox şokolad, piçeni, bütün şirniyyat paketlənmiş market şirniyyatlarında hamısının tərkibində var. Uşaqlar çox dada olurlar deyə bunu sevirlər. Çünki bütün reseptorlar bunu bəyəndi. Və bundan sonra təsəvvür edin. Davamlı olaraq glutamat natri ilə bəzədilmiş qidanı yiyən bir uşaq orqanizması sonradan sağlıqlı qidanı istəmir, sevmir. Çünki o reseptorlar orada aktivləşdi və davamlı olaraq glutamat natri istəyir. Orqanizm artıq onu istəyir. Və təəssüf olsun ki, bu birbaşa uşaqların o körpəlikdən 0 yaşını yedikləri o paket yeməklər ki, verir uşaqlara, birbaşa onda olur. Ona görə də keçən dəfə bir insanla ünsiyyətdə olanda çox yaxın bir insan idi. O, uşaq yeməklərinin bura gətirilməsində və yaxud birinin satışında məşğul idi. Dedi, 0-14 yaşında uşaqlar bu yeməklərdən istifadə edirlər. Dedim, axı, 14 yaşında uşaq ondan istifadə eləmir. Dedi, təəssüf olsun ki, o, bəzi uşaqlarda asılıq yaradır və təəssüf olsun ki, tərkibində bunu deyəcəyiniz, qutamat, həm də ona görə təhlükəlidir ki, narkotik effekt yaradır orqanizmə və bir uşaq orqanizması çox gəncdir, çox cavandır, asılığa daha çox meyillidir. Bundan sonra o uşaqları nədəndir, məsələn, elə özümdən götürüm, gündəlik patentlərimin çox böyük hissəsi məktəb yaşında olan uşaqlardır. Düşünürsünüz, pinləmə dərəcəsində ciddi dərəcədə əziyyət çəkirlər. Hamısı təsutlanan tərkibini təsutlanan tərkibini O dönərlərin əti xaricdən gətirir. Azərbaycanda olan heç ümumiyyətlə mənşəyə bilinməyən bir ətdir. O da o şişirdilmiş ətlərdəndir. Baxın, ona görə də dönəri yiyən insanlarda şişmə gedir. Kökərmə yox, şişmə gedir. Birbaşa pillənmə və şişmə. Daha da təhlükəli odur ki, reproduktiv sistemi sıradan çıxardır. Pillənmə dərəcəsinin altında bir çox xəstəliklər üzə çıxır və ikinci təhlükəli mənbə sonsuzluq yaradır. Uşaqlarımızda sonsuzluq yaradır. Bu, bugün ən böyük, ən qlobal problemlərdən biridir. 10 nəfər ailə qurursa, onun ikisi, üçü birbaşa sonsuzluğa gedir. Yəni, bu daha çox artır. Təmək səbəbinin qidalar olduğunu. Tamamilə də oldu. Mən çox üstündə bir şey var, onu mən vurgulamaq istəyirəm. Ümumiyyətlə, insanlar, biz veriliş başlayarkən belə bir cümlə işlətdim ki, insanlar ilahi məsuliyyəti hiss etmədiksə, özləri özlərini qaydaya sala bilməyəcəli, niyə? Quran kəndində belə bir ayət var, ey Peyğəmbər, o üsyankarlar sənin yanından uzaqlaşdıqları zaman niyyətlərini yerinə yetirmək üçün əkini dəyişib zürriyyəti yox eləyərlər. 1400 il bundan əvvəl yazılmış bir söz günümüzdə tətbiq olunur. Bəli, tamamilə doğru. İnsanlar daha çox süniyə, hər bir şeydə süniyə qaçırıq. Bir dində sual yarana bilər əhali arasında ki, bəs nədən, əgər bu qədər təhlükəlisə, bəs istehsalçılar bunu nədən edir? Bilirsiniz, nədən edirlər? Az mənfəət qoyaraq daha çox qazanmaq üçün. Çünki belə qidalar təbiini daha çox, məsələn, ət yoxdur, ətin faizi çox azdır. Glutamat natrini ora qataraq ətdə olan bir az
çox az dozada dadı reseptorlar olaraq çoxaldıraq, onu çoxaldır. Amma glutamat natri çox ucuzdur, bunu əldə eləmək asandır. Bir, ikincisi də bunu ilk dəfə 1972-ci ildə Pol adlı bir alim icad elədi. O düşünmədi ki, belə bir təhlükələr ortalığa çıxacaq. O sadəcə bunu icad elədi hibridləşdirmək, yeni növlər çıxartsın deyə. Çünki, məsələn, bir alma növünün hibridləşdirərək daha çox yeni dadlar əldə etməsini düşündü. Və bir də düşündü ki, fikir versək, günümüzdə hər kəs görür. O cür meyvələrə qurt, həşəratlar getmirlər. Daha çox qalmasını, daha çox davamlılığını təmin eləmək üçün belə bir maddələr vurdular və o meyvə deyək ki, davamlı olurdu. Çox uzun müddət qala bilirdi. Hansı ki, ehtiyac yoxdur, həqiqətən də. Amma daha çox təhlükə edir. Təbiətdə belə bir şey var. Deyirlər ki, canavarlar nə üçün yaradılıb və yaxud da o ovlayan... Ovlanan, ovlayan, ovlananı niyə ovlayır? Daha zəiflərin aradan çıxması üçün. Əgər bitkinin də birində zəiflik varsa, qoy onu qurt-quş yesin, heç lazım olmasın, insan yeməsin. Hansı ki, bunu bugün iğnə ilə, dərmanla normal saxlayırıq, heç bir şeyli yoxdur. Bunun nəticəsi olaraq çox təhlükəli bir yerə gəlib çıxırıq ki, orqanizmdə, məsələn, bağırsaq, yoğun bağırsaq, kanser riski günümüzdə çox birinci dərəcə çatan xəstəliklər sırasında, ölkəmizdə də bu çox aktuallaşıq. Səbəb nədir? Belə bir maddələr orqanizmə düşdükdən sonra, məsələn, glutamat natri nədir? Bu, glutamin turşunun natri duzudur. Kimyəvi bir formuladır, duzdur. Bu, orqanizmə düşəndən sonra amin turşularının sintezində bir problemlər yaradır, azot mübadiləsinin sintezində problemlər yaradır ki, bunun nəticəsi olaraq, məsələn, bağırsaqda sorma, absorpsiya problemləri əmrə gəlir və yaxud, məsələn, yad bir cisimlər, yad orqanizm olduğu üçün orqanizm olan yad orqanizmanı tanımır, çünki yad orqanizm üçün tamamilə yad olan bir genin gendən nəsə düşüb də orqanizmaya. Bu yaz cismi orqanizm tanımadığı üçün əlavə qatqı maddə kimi bağırsaqlarda qalır və bundan sonra xraniki kolit, ümumiyyətlə, bəli, bağırsağın bir çox kanser xəstəlikləri üzə çıxır, yoğun bağırsan daha çox. Çox təhlükəlidir. Bax, əsbət məhsullarını qoyaq bir kənara. Bax, bu məhsulları da qoyaq bir kənara. Təəssüf olsun ki, bugün bizim hamımızın yediyimiz, bax, pomidorda, xiyarda da var bunlar. Bilirsiniz, pomidora vuruldu, bəli. Pomidora 2013-cü ildə icad olundu, ona balığın geni vurulub. Hətta o pomidorun növü var. Bunu dadında da bilinir, bəli. Fikir verin, bu... Saatlarla, günlərlə, susqalarla saxlandı o pomidora həşəratlar hücum etmir, çox xarab olmur. Xarab olmur, qalır. Çünki bir yad mikroizm həşəratlar bunu hiss edirlər, toxunmurlar. Amma biz insan olaraq bunu bilsək belə qəbul edirik. O yüzden mən dəfələrlə söyləyirəm ki, çalışın. Qurt düşmüş meyvəni yeyin. Bunu bir məna olaraq çoxlar tam da başa düşmürdü deyirdim. O, çünki yerli maldır, təmiz meyvəmizdir. Zaten meyvənin qalma sürəsi 2-3, əgər soyducuda qalmırsa, normal temperaturda 2-3 sutkadan artıq qala bilməz. 2-3 sutka ərzində siz bunu yiyin, qəbul edin. Təşəkkür edirik məlumatlara görə. Əslində mövzumuz çox genişdir, çox geniş müzakirə aparmaq istəyirik. İnsanlar nədən həyəcan siqnalını harada görəcəklər? Birinci, getdikləri marketlərə, əgər ticarət mərkəzlərinə nəsə alırlarsa, etiketi mütləq və mütləq bir 3-4 dəqiqə vaxt ayırıb onu izləməlidirlər, oxumalıdırlar. Orada Y düsturu altında hansı bir kodları görürsünüzsə, kəsinliklə bu glutamat natri olunmasına xəbər verir. İkinci oxuyacağımız, diqqət edəcəyimiz məqam. Bitki mənşəli zual yazılıb. Sanki gözəl səslidir, amma bu çox eybəcər bir formuladır. Çünki bu, modifikasiya olmuş qidanın olmasından xəbər verir ki, burada GMO var, sakın yaxın durma, GMO var, amma biz bunu alırıq. Və çox təəssüf ki, bizim ölkədə hələ ki, başlanılmıyor belə tədbirlər. Çünki bu tədbirlərin kütləvi şəkildə olması üçün ilk növbədə laboratoriya olmalıdır. Belə qidalar laboratoriyadan keçirdib, təyin olmaz ki, bunun tərkibində GMO var, yoxsa yox. Amma yaxın qonşu ölkə Rusiyada bir il bundan əvvəl hətta böyük bir yoxlanma aparıldı marketlərdə. GMO yoxdur deyə etiketlər vurulurdu. Çünki yüksək səviyyədə laborator analizlərdən keçmişdi, yox olduğunu təsbit olmuşdu və qeyd olunurdu. Düşünürəm ki, inşallah bunu arzulayaq ki, bizim ölkəmizdə buna yol açılar. Və inşallah ki, bu səfqidə özümüzü tərifləməyək, bu səfqidə verilişlər biraz çoxalar ki, Xəzər kanalında birinci olur. Mən Türk kanallarını çox sevirəm. Nəyə görə? Türk kanalının hansını açırsan, sağlam qidadan söhbət edir. İnsanlara nə sevirir? Təsəvvür Fikir versəniz, daha çox türklər bunu bəyəndilər və like elədilər, düşünürsünüz. Çünki bizimkilər başa düşmədi, bu nə dərəcədə təhlükəlidir. Sağ olun ki, ilk dəfə biz bunu mövzu olaraq çox gözəl qoyduq. Buna görə Xəzər komandasına doğrudan təşəkkür edirəm ki, bu kifayət qədər
incələnməsi, söhbət aparılması gərəkən mövzulardır. Talk show səviyyəsində mövzular qoyulmalıdır. Çox lazımsız mövzular qoyulduğu yerdə, amma bu cür təhlükə mənbəyi var. Nədən bundan danışmırıq? Çünki mən bilirəm ki, əhalimizin çox maariflənməsi lazımdır. Bunu çox bilmirik. Çünki hər kəs bir evə, inanın, gündəlik bazarlıq edilən zəmbillərə baxsa, hamısında gümo var. Amma insanlar bunu hiss etmir. Var belə bir, hətta yazılar var, dərgilərdə var ki, qlutanat natri nədir? Qlutanat natri kimyəvi formuladır. Bu, əslində, amin turşunun sintezində birbaşa rol oynayır. Əslində, ziyanlı deyil deyə yazılar var. Amma bunu mən deyirəm. Kəsinliklə çox təhlükəlidir. Çünki çox uzağa qaçmayaq. Xırda bir analiz aparsaq, nədən çox təhlükəli xəstəliklər getdikcə artır? Və xəstəliklər artan bir ailəyə baxsaq, həmin ailə davamlı olaraq belə qidalardan istifadə etmişdir.